Müzəffər ordumuzun Ermənistan üzərində qazandığı qələbədən sonra demək olar ki, hər gün İrəvanda etiraz aksiyaları keçirilir. İtkin düşmüş erməni anaları hər gün hökumət əleyhinə çıxışlar edirlər. Onları bacarıqsızlıqda və satqınlıqda ittiham edirlər. Etiraz edən valideynlərdən biri bu gün baş tutan aksiyada deyib ki, necə edə bilərəm ki, mənim səsimi İlham Əliyev eşitsin. O yaratmaz Paşinyan hökumətindən qaçaraq Azərbaycana sığınmaq istədiyini deyib. Əskər anası həmçinin ümidinin yalnız Azərbaycana olduğunu deyib. Bəs Türkün əskərinə traktorla quyuya tökəndə bilmirdiniz ki, o da sizə belə edəcək? Kütləvi informasiya vasitələri, sizin bu məsələdə böyük günahınız var. İndi Türk deyir ki, necə bastırmısan, elə də bir-bir çıxart ver mənə. Mən də sənin əsir və meyitlərini qaytarım. Bunlar da bu qarda dərhal bir traktor tapıb, həmən yeri qazdırırlar. Ölkə belə olar. Mən gedib Azərbaycana təslim olacağım. Türk mənə heç nə eləməz. Siz də gəlib məni çəkib, bütün dünyaya göstərməlisiniz ki, mən Türkə necə təslim oluram. Gəlməsəz, siz də satqınsınız. Mən dünən bunu görüşdə Paşinyana da demişəm ki, bu gün gedib təslim olacağım. Qərarımdan onun da xəbəri var. Bu gün cavab verilməlidir mənə. Oğlumla xidmət edən bir əskəri televizorda görmüşəm. Ümidim yalnız onadır ki, oğlumdan bir xəbər desin. Bu qoyunlar biz anaların üzünə qapı bağlayırlar. Bizi saymırlar. Mən necə edə bilərəm ki, səsimi Əliyev eşitsin? O eşitsə, əlindən tutub mənə deyəcək ki, gəl gedək sənin oğlun olan bölüyü tapaq. İmkanınız varsa, bu xəbəri Əliyevə çatdırın. Bir təyyarə göndərsin, gedib uşaqlarımızı tapaq. O bu xəbəri eşitsə, mütləq kömək edəcək. Buna əmin ola bilərsiniz. Mən bu müraciəti bir qrup itkin düşmüş əskər valideynləri adından edirəm.